COP29-un əsas günlərini geridə qoymuşuq. Bu müddət bir çox önəmli məsələlərin həlli və nəticələrin əldə olunması ilə əlamətdardır. COP məkanının interaktiv hissəsi sayılan ölkə pavilyonlarına maraq da günü-gündən artmaqdadır. Bu dəfə biz Mərakeş. İspanya. Portuqaliya. Kanada. Və Yaponiya pavilyonunu gəzdik. Burada ixtiraçılar ekoloji problemlərə rəqəmsal həll yolları axtararaq müzakirələr aparır və öz kəşflərini stendlərdə təqdim edirlər. Our pavilion, so in Japan there are many good technology. Bizim pavilyonumuzda Yaponiyaya məxsus dünya üçün yararlı texnologiyalar var. SSU texnologiyası vasitəsilə cəmiyyət üçün karbon istifadəsi azaldılır və yenilənən enerji təchiz olunur. Bu göstərdiyim borular süni intellekt vasitəsilə suyu kimyəvi maddələrdən ayırır və cəmiyyətin ehtiyacı, həmçinin kənd təsərrüfatı üçün tam yararlı hala gətirir. Növbəti ziyarət etdiyimiz pavilyon isə dost ölkə Pakistana məxsusdur. Burada Pakistanın rəsmi şəxsləri görüşlər keçirərək COP29-dan faydalanmağa çalışırlar. Pavilyonu yaratmaqda məqsədimiz problemlərimiz haqqında danışaraq tərəfdaşları bu məsələyə cəlb etməkdir. Ümid edirik ki, COP29-un bizə də faydası dəyəcək. Elə tədbirin əsas məqsədi də budur. İnkişaf etmiş ölkələrin digərlərinin ekoloji problemlərinin həllinə yardım etmək. Və biz inanırıq ki, lazımi maliyyə vəsaiti toplanılacaq. Digər maraqlı pavilyonlardan biri də Ukraynaya məxsusdur. Bir vaxtlar səhra ərazisi olan Kaxovka su anbarı hazırda Ukraynanın bərpa simvoludur və 150 hektar söyüd ağacları ilə əhatələnmiş bu su anbarını süni intellektlə çalışan bu eynəklər vasitəsilə Ukrayna pavilyonunda izləyə bilərsiniz. Mavi zonada yerləşən bu pavilyonlar yalnız tədbir iştirakçıları üçün nəzərdə tutulub. Nərmin Səfərli, Farid Cəlloğlu.